Niyazi Production takdim eder. Ey Azeri milletim, doğrudur her söhbetim. Zindan adlı hayatta neler kalıbdı yadda. Bir insanın hayatı durur zaman saati. Pus olmuştu isteği, sızdı elden her şeyi. O insan 40 yaşında, aklı fikri başında. Yaxşı dosta teselli, bizler oldu belli. Durubdular yan yana, ürey dolu gamxana. Şenlenirdi, gülürdü, günler belə ötürdü. Hörmətiyle gezirdi, hamı hörmət edirdi. Şer onu izleyirdi, arxası izə gəlirdi. Kasıb sılıq başladı, imkan yok biz aldadı. Köçdü geldi şehirden, gəmi güssə kədərdən. Bu hayatın ləzzəti, çekir ona diqqəti. Xəlvəti göz yaşından, alırdı sirdaşından. Bir iş düz qoş eylədi, gedib fəhlə işlədi. Dolanmağa bir təhər, bəlkə gedər qəm kədər. Düzəlirdi vəziyyəti, vardır arzu niyyəti. Vəziyyət necə düzəldi, yenə də özünə güvəndi. Sevinç dolu gözləri, şirin şirin sözləri. Şükür sənə Allahım, bircə gəlsə sabahım. Bir ev mən də tikərdim, gözəl ömür sürərdim. Olmazdı qəm kədərim, gələr mənim əsgərim. Gözlüyürəm Hasandan, edərdim toy nişandan. Xəyallara qalırdı, sevinç aşığı daşırdı. Barışmırdı reyalına, yaşayırdı xəyalına. Qalmışdı bu gümanda, həmin an o zamanda. Gözləmirdi bu vaxtı, qarələnibdi baxdı. Dostu gəldi qəfildən, laf əvvəl laf öncədən. Görüşdü əyləşdilər, keçdilər əyləşdilər. Xeyli zamandan sonra, evdən çıxandan sonra. Dostu dosta söylədi, gedək təklif eylədi. Bax imkana vəziyyətə, gəl gedək ziyafətə. Getməyə çalışdılar, neysə razılaşdılar. Qurur təzə bulanı, bilmir o can alanı. Qəst eləyər canına, zəhər qatar qanına. Şeytan onu apardı, ondan yaman bazardı. Ziyafətə getdilər, orada yiyib içdilər. Görünür həyat yeganə, dəm oturur sükanə. Hərə büzürə söz deyir, ölüm onu sesləyir. Çəkmir ayağı pedaldan, sürür bərk bir rudarla. Sürət yığır maşına, ölüm girir başına. İtirir özünü bilmədən, maşın düşür körpüdən. Olmur yaxşı yamanlıq, ölüm gəlir bir anlıq. Bitir zaman saati, xəyal edir həyatı. Olub bir uçurum qaya, maşın üçüb dursaya. Yaşadıqca xəyalına, zan verirdi əzabına. Bunlar olan doğrular, yığışdılar qonşular. Evinə xəbər etdilər, meydini gətirdilər. Ağlayıb səs saldılar, meydini uzatdılar. Çəkmə ata dağ mənə, girmə bu ağ kəfənə. Qan dönübdü qulağa, getdi qandan torpağa. Öldü canını qutardı, məni xəyala apardı. Əl həyatdan üzüldü, bu göz yaşım töküldü. Bu Allahın qərarı, dünyanın etibarı. Qaldım nadir kimsəsiz, mənə ən yaxın əziz. Allah rəhmət eyləsin, heç kim kədər görməsin. İnsan gəlir həyata, bir dəfə kainata. Sevinç gülsün üzünüzə, qiymət qoyun özünüzə. Sona çatdı söhbətim, bitti bu. Ekskluziv olaraq meyxana.ws saytı üçün.